Xətai rayon polis idarəsinin 37-ci polis şöbəsində əməkdaşları tərəfindən keçirilən tədbir zamanı aktiv koronavirus xəstəsi olan şəxs ictimai yerdə saxlanılıb. Belə ki, paytaxt sakini Cavad Abdullayeva sosial izolyasiya qaydalarına əməl edərək evdə oturmaq barədə xəbərdarlıq edilməsinə baxmayaraq, o bu tələbə əməl etməyib. İctimaiyyət arasına çıxaraq xəstəliyin yayılmasına şərait yaradan bu şəxsin paytaxt ərazisində fəaliyyət göstərən kafelərdən birinə getdiyi də kameralar vasitəsilə müəyyən edilib. Polis əməkdaşları onunla izah edici söhbətlər aparıb, tibbi prosedurlar gözlənilməklə yaşadığı evə qaytarılıb. Cavad Abdullayev barəsində 37-ci polis şöbəsində toplanan materiallar Xətai rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib, onun barəsində cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb. Araşdırmalar davam etdirilir.